Evlə bağlı məsələ belədir ki, mən hətta bu məsələ gündəmə gələndə hələ ki sərəncam verilməmişdi. Belə bir söhbət gedəndə mən bu evə qarşıydım. Mən həmişə düşünmüşəm ki, dövlət bizi yedizdirməməlidir. Biz dövlətə belə deyək ki, yəni dövlətə xeyir verməliyik, onu yaşatmalıyıq, ondan yeməməliyik. Və mən düşünürdüm ki, əgər illahdakı jurnalistə məcburən ev vermək istəyirlərsə, bunu az təminatlı belə deyək ki, zümrədən hesab eləyirlərsə, onda mütləq sosial ipoteka güzəştləri edilməli idi. Az təminatlılar sırasında salınmalı idi jurnalist. Halbuki mən bunu belə hesab eləmirəm. Çünki heç bir jurnalist, belə bir jurnalist tanımam ki, normal jurnalist olsun və onun aylıq qazancı 500 manatdan, 400 manatdan aşağı olsun. Yəni jurnalist üçün normal şəkildə ipoteka krediti ayıra bilərdilər. Jurnalist 200 manat öz maaşından ödəyərdi, ev alardı və heç kimə də minnəti olmazdı. Normal şəkildə yaşayardı. Bunu eləmədilər. Təbii ki, bunu eləmək onları sərf eləmirdi. Çünki o həmin zaman jurnalistlər Əli Həsənovun kurasiyasından çıxırdı, Əflatun Amaşovun, Vüqar Səfərinin kurasiyasından çıxırdı və onlar belə deyək də, onlar boyunduruğu altında olmurdular. Bu müstəqilliyi vermədilər və jurnalistləri belə deyək ki, evlə təmin elədilər. Lap yaxşı. Amma bunu da eləyirlərsə, yəni bu haqsızlığın özündə belə ayrı seçkilik yaradıldı. Və jurnalistləri o insanlara gətirib ev verdilər ki, mən bunu ad-bad saya bilərəm. 3 nöqtə qəzetindən. Ev hansı jurnalistə verildi? Redaktora verildi və o redaktorun evi var. Ekspres qəzetindən 2 redaktora ev verildi və o redaktorların ikisinin də evi var. Halbuki o ev düşməli idi Röya Rəfiyevaya, düşməli idi Elməddin Muradlıya. Ki, balalarını hazırda təhlükə altında yaşadır bu adamlar. Və düzdür, insafən demək lazımdır ki, ev alanlar arasında ləyaqətli jurnalistlər var, illərlə tanıdığım jurnalistlər var və onların böyük əksəriyyəti doğrudan da kirayədə yaşayırlar. Amma redaktorlar içərisində elə insanlara evlər verildi ki, o adamın bir də bilmirəm, itinin qızıl dişi yoxdur. Yəni, bu adamların çox böyük əksəriyyətinin hər cür imkanları var. Və mən çox ayıb hesab eləyirəm ki, Rəşad Məcid kimi bir adam, yəni özünü ziyalı hesab eləyən bir adam çox normal şəkildə getdi, ev aldı. Halbuki bu adamın rəhbərliyi elədiyi qəzetin işçiləri belə maaş olmadığından başqa yerlərə gedirlər. Bütün günü hansı 525-ci jurnalistinə yaxınlaşırsan, imkansızlıqdan gilə eylənir və sənin redaktorun gedir ev al. Mən çox sevinirəm ki, belə bir adamlarla mən işləməmişim. Azər Həsrət dünənə qədər, yəni Azər Həsrət 2003-cü ildə mətbuat şurası yaradılanda Azər Həsrət acıq elədi, çıxdı getdi, mətbuatdan getdi, getdi maşın satmaqla məşğul oldu. Mətbuatdan getdi və dedi ki, mən mətbuat bəyənmirəm. Nə dəyişdi? Nə dəyişdi ki, yenidən qayıtdı, gəldi mətbuat şurasına? Onun bəyənmədiyi Əflatun Amaşovdu yenə orada. Və Müşfiq Ələsgərli indiyənə qədər bu adam jurnalistlərin Həmkarlar İttifaqının rəhbəridir. Bu adam gedir ev alır. Ola bilsin, bəlkə ev yoxdur, mən bilmirəm onu. Amma olmamalıdır. Yəni, demirsiniz 2015-ci ildə veriləcəkdir jurnalistlərə ev. Siz özünüz indi almazdınız, saxlayırdınız o biri, həmin dövrdə alardınız. İndi verərdiniz evsiz jurnalistlərə. Bu həm də bilirsiniz necədir? Bu il prezident seçkisinin ildir. Sizi şərəfləndirən, adam eləyib ortaya çıxardan prezidentinizə qarşı sizin bu, belə deyək ki, qara piyarınız idi. Yəni, hansısa bir jurnal, bugün o yal yeyən redaktorlar vardı. Həmin o yal yeyən redaktorların ki, hansı ki bugün o evlə təmin olundular. Həmin o redaktorları adam eləyib ortaya çıxardan elə onların prezidenti idi. Yəni, ölkənin prezidentidir. Və siz bugünlərim bu cür haqsızlıq eləməklə elə birbaşa ona qarşı qara piyar elədiniz. Bu bir. İkinci bir məsələ. Jurnalistlərin, Əflatun Amaşov deyir ki, həmin o siyahıda belə bir şey var. Sərəncamda qeyd olunmayıb. Əflatun Amaşovun mən müsahibəsində oxudum. Deyir ki, sərəncamda evsiz sözü qeyd olunmayıb. Evsiz sözü qeyd olunmayıbsa, onda niyə bu insanlardan sənət yığanda arayış alırdınız ki, adlarına ev yoxdur? Niyə gətirirdilər o arayışı? Jurnalistlər. Deməli, var imiş ki də bu. Əgər yox idisa, onda siz deməli əsas yaradırsınız ki, 2015-də də. Deməli, indi Rəşad Məcid deyir ki, mənim evə ehtiyacım vardı, ona görə ki, mən o evə almalıydım, belə də argumentləşdirir. Ona görə ki, mənim bu problemi həmişə prezidentin qarşısında mən qaldırmışam və oğlum 7 ildir jurnalist işləyir.
Çox gözəl, oğlun 7 ildir jurnalist işləyir, amma oğlunun yaşayacağı yer vardı. O başqa məsələ ki, oğlu sənin kimi ata ilə yaşamaq istəmir, bəlkə ayrı yaşamaq istəyir deyə sən onu evdən təmin eləmək istəyirsən. O ola bilər. Başqa bir halda onun oğlu heç də Röya Rəfiyevadan artıq adam deyil. Onun oğlunun gəzmədiyi ölkə yoxdur. Amma Röya Rəfiyeva uşaqları sıçanlarla yaşayır. Bu qədər. Bir daha Aynur xanım bir məsələyə toxunum. Ev alan bu redaktorlar və ya jurnalistlər arasında qadının olmaması ilə bağlı bir xanımın olmamasına münasibət bildirsəniz? Ev alan jurnalistlər arasında qadınlar var, amma bu azlıq təşkil edir. Amma baş redaktorlar arasında qadınlar yoxdur və mən qürur hissi ilə deyə bilərəm ki, bu məsələdə qadınlar kişilərdən özü çox ləyaqət tapardılar. Məsələn, Vüsalə Mahir qızı, özünün, yəni onun iş yerinə 6 nəfər jurnalist ev aldı. Amma Zülfiyə Mahir qızı ev almadı. Xoşqədəm Hidayət qızının işçisi ev aldı, özünün adı yoxdur orada. Sonra Sevinç Seyidovanın özünün adı yoxdur. Və bu qadınlar nəinki ev almadılar, hətta onlar protokol təqdim eləyəndə həmin o işçi qrupuna protokol evlərlə bağlı protokolda öz adlarını yazmamışdılar. Və bu onu göstərdi ki, qadınlar daha ləyaqətlidirlər, qadınlar bu məsələdə jurnalist qadınlar daha ləyaqətlidirlər, daha gözü toxdular və kişilər, nə bilim, şəxsən mən nəinki Rəşad Məcidin, mən onun timsalında deyirəm, çünki ən ağır yerimizdən biri odur, çünki o ziyalı adını daşıyan odur və biz bilirik ki, onun o Yazıçılar Birliyindən də ev almışdı və mənim üçün, mən çox sevinirəm ki, 525 adlı bir qəzetdə işləməmişəm və mən çox sevinirəm ki, mənim atam kasıb bir adamdır və o Rəşad Məcid kimi ziyalı deyil. Mən buna görə sevinirəm.